Canan kele kele. Selamun aleyküm. Selamun aleyküm. Yaxşısınız? Nə qəpirəm arası yaşıradan sırım yox mən. Həqiqətən rüyə var mən. Da var. Sizin üçün işləyəm mən. Hər vaxtdan olsun mən. Otanım olsun siz gəliniz. Qarışı mən pul alayım da. Baş telefonu axıra. Fakat oktab duruyor, ben pul alayım da, benim nasıl kerebası beni telefon kılar. Ama sen ben pul alayım da. Bak o sana. Bu pullarını kerep kılar, yani kızlarını işletirsen. Bay bay, senin nasıl öğrenmen yok. Bay bay,